Bu gün Quranda xüsusi məna kəsb eləyən cahiliyyə ifadəsinin işlənildiyi bir neçə ayəyə toxunacağıq. Cahiliyyə sözü ərəb dilində cəhil sözündən gəlir və elə Azərbaycan dilində də mənası cahil deməkdir. Məna olaraq savadsızlıq və ya düşünülmədən hərəkət etmək, danışmaq anlamlarına gəlir. Ən sadə formada isə cahiliyyə sözünün mənasını cahillik kimi göstərmək olar. Quran ümumilikdə cahiliyyə sözünü möhtəşəm bir şəkildə 4 yerə ayırır. Bunlardan birincisi zannul cahiliyyədir və mənası məlumatı olmadan nəyisə zənn etməkdir. Buna misal olaraq, heç bir sübut olmadan başqalarını hər hansısa mövzuda günahlandırmağı və ya pisləməyi göstərmək olar. Zannul cahiliyyə təkcə insanlara qarşı yox, həmçinin Allaha qarşı da edilə bilər. Misal üçün, başınıza gələn hər hansısa problemdə Allah məni niyə cəzalandırdı? Allah yəqin məni sevmir deyə, mənə bunları edir deyə düşüncələrə dalmaq da zannul cahiliyyənin bir formasıdır. Bir sözlə zannul cahiliyyə həm insanlara, həm də Allaha qarşı edilir. İkinci cahiliyyə növü təbərrücəl cahiliyyədir və mənası özünü cahilcəsinə bəzəmək və gözəlləşdirməkdir. İnsanların təbii olaraq özlərini gözəlləşdirmək, gözəl geyinmək, gözəl evlərdə yaşamaq, maşınlara sahib olmaq, gözəl bir şəhərdə yaşamaq, gözəl yerlərdə dincəlmək və s. istəkləri var. Bu istəklər təbii olaraq, yəni fitrətdən gəlir və Allah tərəfindən insanların daxilinə yerləşdirilmiş xüsusiyyətlərdir. Lakin insanların ədəbə uyğun olmayan və fitnə oyadıcı formada geyinərək özlərini gözəl göstərməsi insanın fitrətindən gəlməyən, sonradan formalaşan insan xüsusiyyətidir və bu xüsusiyyət təbərrücəl cahiliyyənin bir formasıdır. Təbərrücəl cahiliyyənin başqa və yeni bir forması insanların gözəl görsənmək üçün danışıq zamanı kirli, vulqar və əxlaqa sığmayan sözlərdən istifadə etməsidir. Və artıq bu cür hərəkətlər insanlar tərəfindən müasir dövrün yeni standartı kimi qəbul olunur. Bunlar təbərrücəl cahiliyyənin formalarıdır. Beləliklə, Quranda bildirilən cahiliyyə formalarından birincisi cahilcəsinə zənn etmək, ikincisi isə cahilcəsinə özünü gözəlləşdirmək oldu. Cahilliyin üçüncü forması həmiyyətəl cahiliyyə adlanır. Həmiyyə sözü hər hansı bir qrupu və ya şəxsi cahilcəsinə dəstəkləmək anlamına gəlir. Başqa sözlə desək, siz hər hansısa məntiqli və yaxud rasional iş görməyən qrupa qəlbən bağlanmısınız və onu dəstəkləyirsiniz. Bir çoxumuz idman yarışları zamanı azarkeşlərin nə dərəcədə gərginlik keçirdiyini, hətta yarış bitdikdən sonra digər komandanın tərəfdarlarına hücum etdiklərini şahid olmuşuq. Bu davranış forması həmiyyətəl cahiliyyənin bir formasıdır. Bu növ cahiliyyə formasına daha bir misal olaraq, bir qrup insanların öz soyköklərini, qəbilələrini, tayfalarını, millətlərini başqalarından üstün görmələrini, onları təhqir etmələrini göstərmək olar. Bura qəbiləçilik, milliyyətçilik və ya idman komandasına fanatik bağlanmanı da göstərmək olar. Həmiyyətəl cahiliyyənin həmçinin müsəlmanlar arasında da nümunəsini görə bilərik. Misal üçün mənim şeyxim, mənim məktəbim, mənim qrupum, mənim mədrəsəm kimi ifadələr cahilliyin bir formasıdır və insanların başqalarını təhqir etməyinə yol açır. Bu, həmiyyətəl cahiliyyənin formalarıdır. Beləcə cahiliyyənin üç formasını artıq bilmiş olduq. Bunlar cahilcəsinə zənn etmək, cahilcəsinə özünü gözəlləşdirmək və cahilcəsinə ayrı-seçkilik etmək, üstün görməkdir. Nəhayət sonuncu, yəni dördüncü və ən pis olan cahiliyyə forması hukməl cahiliyyədir. Hukməl cahiliyyə cahilcəsinə və yalnız öz arzu və istəklərinə görə qərar vermək və ya idarə etmək deməkdir. Quranda bu dörd cahiliyyə formasına xitab edilməsinin ən heyrətləndirici tərəfi odur ki, əgər cəmiyyətdə zannul cahiliyyə varsa və insanlar bir-birləri haqqında pis zənlərə qapılırlarsa, təbərrücəl cahiliyyə ilə özlərini gözəl göstərmək naminə bütün əxlaqi dəyərləri pozurlarsa və danışdıqda vulqar və kirli sözlərdən istifadə etməyi standart kimi görürlərsə, artıq bu cəmiyyət üçüncü cahillik forması olan həmiyyətul cahiliyyəyə yol açmış olurlar və cəmiyyətdə özlərindən başqa digər insanları bəyənməyən qruplaşmalar yaranır, formalaşmağa başlayır. Belə qruplaşmalar artıq başqalarının tənqidlərini qəbul etmir və özlərini ayrı, xüsusi qrup kimi aparırlar və heç kəsin qınaqlarını da qəbul etmirlər. Və nəhayət belə cəmiyyətdə qoyulmuş qaydalar, hökmlər öz təsirlərini cahiliyyənin gətirdikləri səbəblərlə itirirlər və beləcə hukməl cahiliyyə özünü biruzə verməyə başlayır və qərarlar verilərkən bütün cəmiyyət nəzərə alınmır. Nəticədə cəmiyyətdə korrupsiya artır və cəmiyyət dağılmağa üz tutur.
Beləliklə Allah Teala Quran-ı Kərimdə cahilliyi qınıyır, onu 4 yerə ayırır və sonuncu sadaladığı hükməl cahiliyyənin, hansı ki cəmiyyətin cahilcəsinə idarə olunmasının həmin cəmiyyətin sonu olduğunu, digər cahiliyyə formalarının isə ona yol açdığını bildirir. Bu ardıcıllıq Quranda həqiqətən çox möhtəşəm bir şəkildə sadalanır. Və Allah cahiliyin hardan başladığını, cəmiyyətin dağılmağa yönəldiyini xəbər verən ünsürlərin nələr olduğunu gözəl şəkildə insanlara bildirir. Allah Teala bizləri cahilliyin bütün formalarına qarşı gələnlərdən, özümüzdə və ətrafımızdakı insanlarda olan digər cahilcə, uyğunsuz və səmərəsiz davranışları ayırt edə bilən insanlardan etsin. Həmçinin bizləri haqqı deyən və haqqı dəvət edən insanlardan etsin. Və Allah Teala hər birimizə Quranı anlamaq və yaşamaq xüsusunda bərəkət versin. Əmin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.